Ermənistan silahlı qüvvələrinin Azərbaycanla sərhədin Tovuz rayonu istiqamətində törətdiyi təxribatın qarşısını alan zaman şəhid olan Azərbaycan ordusunun general-mayoru Polad Həşimovun büstü hazırlanıb. Report xəbər verir ki, büstün müəllifi Rəssamlıq Akademiyasının 4-cü kurs tələbəsi Təbriz Sultanlıdır. Qeyd edicilə general-mayor Polad Həşimov 2 yunun 14-ü Tovuz rayonu istiqamətində döyüş zamanı qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin.